Nərgiz. Nərgiz bacı. Əhməd, haradasan, səni gözləyirik, Tanış olun, ceyrandır. Yaxşı oxuyur, oynayır, gəlib qardaşını axtarır. Deyirsən, qardaşının əvəzinə səni tapır. Qız restorandadır. Necə? Bəs restorana gedər formadın? Bu nə səbətdir? Ana! Ha? Qızım, bunlar görməyib. Sən ki bilirsən, bu saat mən sizə öyrədərəm. Thank you.
edirsən? Ceyran! Thank you.
susması. Ben onda neyleməli? Anasına söyləməli. Atasına ərz eyləməli. Razı ol ana! Razı ol ana! Ata, ana, razı olun! Vay elçi! Əhmədsiz bir söz deyə bilmərik. Mən razı. Mən də razıyam. Razı! Hamımız razı! Mən sizi demirəm. Oğlum Əhməd. Mən buradayam. Leyla da yanımda. Niyə gecikmisiniz? Siz deyənə razıyıq. Filmdə iştirak edirdilər. Şirin kişi. Məmməd Rıza Şeyx Zamanov.